güya ki orada 5-6 nəfər, nə bilim 10-15 nəfər həbs ediblər, birinə nə bilim 5 il, birinə 6 il iş verirlər. Və bu necə ola bilər? Ortada ən ağır dəhşətli bir cinayət faktı var ortada. Amma bunlara belə deyək, 5 il, 6 il iş verirlər. Və sonda necə ola bilər ki, tutaq ki, heç bir cinayət əməli olmayan şəxslərə, hansısa bir siyasi mövqeyinə görə həbs olan şəxsə 10-15 il iş verilir. Və yaxud da ki, necə ola bilər, məsələn, bizdə indi baxırsınız da, məsələn, Akif Çovdar ki, qangsterlər həbs edilər, bundan sonra da buraxdılar, bu adam da özü də belə deyək də, elə qatil idi də. İndi də o azadlıqdadır. Yaxşı, bu insanların axı bu haraylarını, bu anaların haraylarını ya nə yer, nə də göyə sığmaz axı. Bu sözləri Kanal 10-ça müsahibəsində Azərbaycan Demokrat Partiyasının sədr müavini Taliyyət Əliyev Tərtəşinin yenidən araşdırılması ilə bağlı danışarkən deyib. Bir tərəfdən biz elan edirik ki, bir respublika qururuq, sivil cəmiyyət qururuq. Digər bir tərəfdən də vətəndaşlarımızı hansısa bir, belə deyək, qanitsən, qangster aparsın, göysün, öldürsün və sonra da məhkəmə keçirsin ki, buna bəraət verirsin. Hələ üzr istəyirəm, o hansı ki hərbiçilər alçaldılıbdır, onların yaxınları, övladları nələr çəkir o utancdan Allah bilir. Bəli, bəli, mən bəyat edilərdim, bunlar uzun müddət olaraq psixoloji bir baskı altında. Bu, bilirsiniz, hər bir vətəndaşın başına gələ biləcəyi bir oyaldır. Ona görə də hər bir Azərbaycan vətəndaş buna bir özünün, öz etirazını ifadə etməlidir. Çünki o öldürənlərdə mən də ola bilərdim, siz də ola bilərdiniz, bizim övladlarımız da ola bilər. Bu cinayət tam ifşa olunmalıdır və bunun arxasında kimlər durduğu da məlum olmalıdır. Çünki bu hadisədən sonra əlbəttə ki, Azərbaycan bir valideyni, Azərbaycan insanı öz övladını orduya yollanmaqda qorxacaq ki, onun başına orada hansısa bir cinayət hadisəsi başlayacaq, döyülüb öldürüləcək. Öz ordusuna, öz dövlətinə belə inamsızlıq yaradırlar. Bunun kökündə çox dəhşətli bir motivlər durur. Yəni, ona görə də bunun hər bir dövlət, yəni normal bir dövlət bunun dərhalı, yəni əslində bu məsələdə Azərbaycan dövlət orqanları çox gedir ki, 2017 bu günlərdə, 2020-də artıq 2022-ci ilə keçir, artıq 5 ilə yaxın bir müddətdir.